Salam, hər vaxtınız xeyir olsun, əziz bizi izləyənlər. Deməli, ötən gün 103 FM-də Xəzərin sahili proqramında sahil usta mənə söz verdi ki, səni gətirəcəm Babək prospektində olan Farsaj mağazasına. Hansı ki, Farsaj mağazasında ustalara və servislər üçün alət və avadanlıqlar satılır. Elə özü də gəldi sahil ustanın. Salam, xoş gördük sahil ustanın. Necəsiniz, keyfiniz alınız, necədir? Mən yaxşıyam. Söz vermişdim, az sizə xəbəriniz var. Bəli, bəli. Ona görə də gətirdim ki, məhz Babək prospektində yerləşən Farsaj mağazasında nə məhsullar satılır, hansı avadanlıqlar satılır, ustalar üçün, ticarət obyektləri üçün, avtoservislər üçün nələr satılır, onları bir-bir Ramal bəyə göstərəcəm, ha, siz baxmayın. Sahil usta deyir ki, hətta 2 saatımız yetməyəcək ki, biz bu mağazanı gəzək. 3 mərtəbəlidir, qeyd edim ki, və hər 3 mərtəbəsində də ustalara və elə dediyi kimi servislərə məxsus alət və avadanlıqlar var. İndi deyir, sahil usta belə deyir. Gedək baxaq, görək. Gedək göstərim. Gedək. Gedək. Bəli, girdik Farsaj mağazasına. Farsaj mağazasında bizi gülərüz. Bax, belə bir adı necədir? Faiq dadım. Faiq, Faiq bizi qarşıladı. Bax, bax, görün nə edirsiniz. Mən bax Ramal bəyə söz vermişəm ki, deyib burada hanı 10 minlərlə çəkir, onları bir-bir sayırsan, o Rəcəb Vətkin balıq məsələsi var. Heç sayır deyir, hanı deyir 90 minlər. 90 minlər. İndi bir-bir onları göstərsən Ramal bəyə də görür. Mən təklif eləyərəm ki, sağdan əvvəlcə hərəkət edək. Mağazanı sağdan görürüm ki, maşallah olsun, böyükdür. Yəni sağdan başlasaq daha yaxşı olar. Sağda bax pləkənlər görürəm. Bəli, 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 burada hər ölçüdə var, çeşid pəçeşid. Həm görürsüz A formalı olanlar var, dik divara dili söykənənlər var, bəli, və çeşidlər çoxdur. Fərqli-fərqli çeşidlər, hamısının özünüz yaxınlaşın, yaxından görün. Bax, bunlar açılan pləkənlərdir. Hamısının metrajları və kiloqramlar üzərində var. Zirviyə qalmaq üçün hökmən pləkənləndirmə açmaq lazımdır. Bunu həm bağda, həm də elə ustalar istifadə edirlər. Bəli, bəli, ustalar, həm belə deyək də razval ustaları falan bunların kiçik ölçülərini çox istifadə edirlər. Bəli, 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 həm də ki, belə bağlarda şəxsi istifadələrdə istifadə edə bilərlər. Gedək, onda gedək, baxaq. Bax, burada elektronlarımızı görürsünüz, Farsaj firmasının özünündür. Elektron mühəndisliyi. Bəli, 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 elektrikdir. Həm sürüləndə mühərrikləri yığır. Bəli, bəli. Həm sürüləndə mühərrikləri elektrik yığır. Belə deyək də, elektromobil, elektrovelo. Elektrovelo. Faiq bəy, bu nədir? Diqqətimi çəkdi məni. Bu, bağlar üçün və iri xüsusi obyektlər üçün, belə deyək də, hər bir vətəndaşların şəxsi torpaq sahələri olur, onları əkmək üçün. Mini traktor deyək, bəli, şumlamaq, mini traktor, kartof əkən və kartof çıxardanlar. Bax, bu mağazada ən diqqətimi çəkən, bax, bunlar oldu, hansı ki, təsərrüfatda istifadə edilən müxtəlif növdə, biz beldir əslində, amma lapatka da deyirlər il arasında, bu yabadır. Bu şanadır, yabadır. Şanadır bu, yoxsa yaba deyirlər, əslində yaba belə olur. Biz şana deyirlər. Bunlar var, bunlar da var, baxın, bunlar ağac sat falan əkmək üçündür. Tam olaraq, görürsünüz, burada göstərildiyi kimi fərqli ölçüləri və fərqli çeşidləri var. Bəli, yuva kimi qazı və ağacı rahat olsun. Maraqlıdır. Bunlar hamısı təsərrüfatda istifadə edilən, bağ evlərində istifadə edilən. Buna duruşva deyirlər, indi bilmirəm nə deyirsiniz siz. Duruşva onun adı idi da. Duruşva. Bu odun doğrayan. Hələsinin bir adı var. Maraqlıdır, maraqlıdır. Və müxtəlif qiymətlərdə, yəni müxtəlif çeşidləri var. Burada hətta bağlarda dərmanlamaq üçündür, yəqin ki, bunlar, yəni nəsə suzat. Burada avtomobilin o qarşı ön hissəsinə bağlanır, deyək ki, off-road avtomobillər üçün. Bunlar libiotka deyirlər, belə artızı, qabaq, batan maşın üçün. Amma sən o xarab avtomobillərə bununla deyirdin, farsajdan başlayıb. Bəli, bəli, hansı ki, mən efirdə... Yox, çəkiz yoxsa. Hə, efirdə deyirdim, yox, çəkiz, kıvaq deyirdim. Çəkizi yanında göstərərik. Ramal deyək ki, xarab avtomobillər deyək farsajdan, çəkizlər başından. Bax, belə... Mişarardır, bəli, bəli. Onlar kütləşməyən mişarardır, belə deyək. Sonra orada baxıram, müxtəlif... Samuray firması var orada. Baltalar var, məsələn, təsərrüfatda istifadə olunması üçün. Yəni, hətta bağ evləri, bağ evinə sahib olanları belə düşünüb Farsaj mağazası. Hətta görsən, bax, 1 ton yarımlıq, 2 tonluq. Bax, bunlar görsən, ton yarımlıq, 2 tonluq, 3 tonluq. Bu bilsən, harada? Məsələn, zavod fabriklərdə istifadə olunur ki, nəinki motorlar, ağır yükləri qaldırması üçün daha uyğundur. Bu bilsən, nədir, Amal? Bu çantaya oxşuyur. Nə çantasıdır? Məktəb, Amalın məktəb çantası. Amal elə də məktəb çantasını tez-tez xarab eləyəndə, bundan birini al, canı qutarsın. Bu bilsən, nədən yanadır, Amal? Bax, bu üzərində də var. Bax, göstərim. Bax, bu avtomobil üçündür. Bax, nə qoysan, istini qoysan, isti saxlayacaq. Baxın çərisinə. Soğuğu da qoysan, soğuq. Xüsusi izolyasiya olunmuşdur. Xüsusi izolyasiya olunmuşdur. İsti istəyirsənsə, isti qoy, isti saxlasın. Soğuq, buzlu, misal, içkilər var ki,
Hansı içini qoyarsan sən bura? Təbii ki, sərinləşdirici içkilər və yaxud da soyuq çaylar. Ən çox sevdiyin sərinləşdirici içkilərdən birini qulağıma de görüm. Ay sağ ol, tapıbsan. Bəli, onları doldurursan, gedirsən hər hansı bir rayona və yaxud da ki, gündəlik avtomobildə qalır. Baxmayaraq ki, avtomobil günəşin altında qalır, amma heç aidiyyəti yoxdur. Bax, izolyasiya olunmuşdur. Bağlayırsan, qoyursan bura. Burada avtomobillərin altlarına qoyur, yük maşınları üçün və sedan maşınları üçün mövcuddur. Ya 2 tonluq, 3 tonluq, 6 tonluq, 15 tonluq, hətta 20 tonluqlar belə var. Bəli, bəli. Avtomobili qaldırsan məsələn hər hansı bir çöldə, bayırda bir iş görürsən, onu altına qoysan ki, qəzasız o, ki, təhlükəsizliyini təmin edirsən ki, əgər düşmək istəsə də düşə bilməsin. Damkrat da hər an hər şey ola bilər da. Bu da eynisidir də, yəni biraz fərqli formasıdır. Taxta sıxmaq üçündür. Ha, taxta sıxmaq üçündür. Bəli, burada taxtanı bura qoyursunuz və kleyli taxtalar sıxırlar belə. A, bildim. Yəni hətta mebel ustalarının belə sahil üstünə düşünürlər, hə? Razısınız? İndi gəl buna bax. Bu bir sənə neçə tonu saxlayar amma. Bu ha, böyükdür. 20 tonluq. 20. O həm damkratdır, həm pastavkadır. Çox maraqlı. Bunlar qaldırıcılardır. Bu qaldırıcı hissədir və hətta təsərrüfatda da sahil üstündən dediyi kimi istifadə oluna bilər. Məsələn, tutaq ki, ağır bir çəni var, tutaq ki, mümkünsə sahil üstündə elə demə. Çənlərin qaldırılması və yaxud da digər dayaq kimi istifadə olunur. Dayaq kimi istifadə oluna bilər. Bu həmin o qaldırıcıların bizdə elektrik formaları da var. Burada görürsüz. Bax burada elektrik formaları da var bunlar. Aha. Bunlar 220 voltla işləyir. 220 volt. Bəli, bəli, pultlar da qıraqdan idarə olunur. Hmm. Yəni hər çeşidləri var. Burada hətta işçilər üçün geyimlər var. Qəşədə farsaj yazısı ilə tam elektrikdir. Power bankla çalışır, qızdırıcıları mövcuddur içərisində. Maraqlıdır. Hə, soyuq vaxtda bu geyim hissəsidir. Geyim hissəsidir. Geyim hissəsidir. Onların da belə formalardır. Qəşəydir, sağ olsun. Xeyirli olsun. Sağ ol, çox sağ ol. Alırsan bunu Ramal mənə. Niyə də almayım? Bax, hamıya hədiyyə verirsən efirdə. Biri də biz al, biz də geyinək. Qəşəydir, xoşum gəldi əslində. Kasıb uşaqlarıq da. Elə birini alaq ki, biz də geyinək. Canım üşüyür özdə, canımı qızdırsın. Bəli. Burada operatorumuza xahiş elədim, indi bu geyimi də çəksin. Hansı ki, tutaq ki, hansısa bir zavod, fabrik, işçi heyət üçün uniforma kimi. Bu da, yəni, tutaq ki, qaynaq işləri zamanı və yaxud da belə gürültülü, böyük səs-küy olan zavod və müəssisələrdə eşitməmək üçün bəli, bax belə kaskaları da var, geyimi də var, uniformaları və bunların da yəqin ki qiymətləri münasibdir də. Bəli, bəli, qiymətləri münasibdir, çeşidləri, razmələri mövcuddur hamısının. Bütün ölçüdə var. Bəli, bəli. Var. Gəldi indi bu piştaxtanın arxasına və görək bu piştaxtada düzülənlər nədir? Açığı diqqətimi çəkdi. Belə tam olaraq anlaşım yoxdur. İndi bizə Faiq bəy deyəcək nələrdir bunlar? Bunlar pres üçün silindirlərdir. Ayrı-ayrı mövcudlar mövcuddur bizdə. Deyək ki, presləri almışız müəyyən vaxtdan sonra sıradan çıxan hər hansı bir detallar bizdə mövcuddur. Bunların nasosları, özləri, manometrləri, tək-tək nasosları bütün hamısı mövcuddur bizdə. Hava ilə çalışan nasosları belə var bizdə. Hava ilə çalışan. Bəli, bəli. Bunlar da mənə lazım deyil, amma Ramalar lazımdır. Bax bunlardan hazır. Yox, mən artıq mənim də o dövrüm keçib. Sizə lazımdır niyə? Nəvəniz ola bilər inşallah. Ha, inşallah. Nəvənizə bax lazımdır. Bunlar da hansı ki o dediyimiz çəlləklərdən nələr? Çəlləklərdən dərmanlar daşıya bilərsiz. Ya müxtəlif maye daşıya bilərsiz. Yəni istənilən bir şey daşımaq olar. Bunlar nədir? Bunlar da çox maraqlı bir şeydir. Dəmirçilər üçündür. Hə, təmir. Bəli, kuzon təmir eləmək üçün. Bəli, bəli. Əzilən hissələrin təmir eləmək üçün. Bəli. Kiçik ölçüləri belə çıxarıla biləcək. Bildim. Kiçik ölçüləri belə çıxaran hissələri var. Bəli, bəli. Bəli. Bu bu gün avtomobilin bunu deyidin ağacları dərmanlamaq. Bəli, bəli. Ağac dərmanlamaq üçün burada vasitələr də var. Sonra dağıtdım nə isə. Gəlin. Ya, bunlar da su nasoslarıdır. Su artezan qurulları üçün. Bəli, bəli. Bunlar yağlamalar üçündür. Yağlamalar üçün. Hə, yağ ölçüləri var. Bəli. Qıflar mövcuddur bizdə. Aha. Onlar maqnitdir. Bəli, bəli. Onlar dəmir ütüləri üçündür. Onlar kül sıvarqalamaq üçün. Əvvəl məsələn deyək ki, əlcət çəkilir, artıq onda ehtiyac yoxdur. Dəmiri qoydunuz, sıvarqanı vurdunuz, sonra dəmiri götürürsünüz. Ha, çox maraqlı. Yəni bunlar kiloqrama uyğundur. Deyək böyüklər üçün böyük, hə, bəli, ağır çəkilər üçün böyük 23 kiloluğu mövcuddur. 11 kiloluğu, 35 kiloluqları mövcuddur. Diqqətimi çəkən dediyim həmin o qaldırıcılar bax burdadır. Ən azından gəlsə bax 100 dənə növ damkratı göstərir. Deyirsən ki, hanı neçə min dənə? Qaldırıcı. Qaldırıcı, bəli. Qaldırıcıları gör bu qədər hara da var. Bu qədər damkratın qaldırıcının çeşidi harda var? Burada gördüyünüz ki, hər firmada və hər çeşiddə damkratlarımız mövcuddur. 2 tondan başlayır. 2 tondan başlayır. Hətta 50 ton, hətta belə 100 tonlara qədər bizdə burada damkratlar mövcuddur. Qaldırıcılar mövcuddur. Orada görürsüz iki çıxışda olanlar var. Hətta bir çıxışda olanlar var. Yəni çeşidlər və mövcuddur. Hə, yan işləyənlər də mövcuddur. Bizdə görürsüz. Bax mən onu elə bunu burada mənim marağımı çəkən ən maraqlısı onlar. Bəli, yan işləyənlər. Bəli, bəli. Bax belə. Tam olaraq. Bəli. Onlar yan işləyənlər. Yan üstə bax eləncə. Bəli, bəli.
O çıxmağına bax. Görürsən. Sağsa. Çox maraqlıdır. Servisdə. Xeyr, xeyr. Mən birinci dəfədir görürəm bunu. Nəinki servisdə, çox yerdə yoxdur. Yandan qaldırmaq elə hər damkratın işi deyil. Onu yan elədi, hər hansı bir damkratı yan yatır, yəni çıxart o işləməz o. Fərq var. Burada bax indi deyərdi zəhmət olmasa, amma burada da diqqətimi çəkən, yəni fərqliləri var. Bu barədə məlumat verin. Çünki bunu baxıram ki, digərlərindən fərqlənir. Digərlərindən nasos altındadır burada, alt tərəfdə. Amma bunda nasos üst üzərindədir. Və götürmə yeri fərqli olduğu üçün, deyək ki, avtomobilin yanına rahat daha götürmək üçün də. Bunlarda fərqlidir, görsünüz üzəri yumrudur. Amma onlarda tam xət üzəridir. Bu, belə deyək də, damkratlar qoyulan yerlər var. Həmin yerdə götürmək. Onda 2 sinifində damkrat üçün yer yoxdur. Bir dənə nazik bir palasa var. Həmin palasaya salırsan bu damkratı ki, həmin orada rahat qaldırsın, əzməsin. Digərlərinin üzərində də yenə görsünüz rezinləri əlavə eliblər ki, həmin o damkrat yerini zədələməsin, səliqəli qaldıra bilsinlər deyə bunları əlavə eliblər. 85 kiloqram amma mən, sağ olsun. 85 kiloqram istəsən, sən kimi 10 dənəsini bu qaldırar. Bax, bax, qaldırın bunu. Gördün? Maraqlıdır, yəni həqiqətən də 1.85-də boyum idi, doldum 90. 90, amma qiymətlərinə gəldikdə isə... Yox, mən indirəcəm sizə beləcənə. Qiymətlərində... Zəhmət olsa yaxın gəlin. Qiymətlər müxtəlifdir. Yəni çox uyğun qiymətlərdir. Belə deyək, çeşidlər müxtəlif olduğu üçün qiymətlər də müxtəlifdir. Bəli, əziz bizim bax bu videonu izləyənlər, bütün danqratların, yəni qaldırıcıların da üzərində Forsaj markası var, yazılıb. Keyfiyyətin göstəricisidir. 100 tona qədər qaldırıcılar var. Bunların da 10 tona qədər, yəni mövcuddur. Təkərli damkratların 10 tona qədər mövcuddur bizdə hər bir. Əsas bilirsiniz nədir? Bax, əsas bax bu videonu izləyənlər deyir ki, görəsən, bax mən bunu aldım burdan. Tutaq ki, müxtəlif qiymətlərə deyirik. Zəmanət var. Zəmanət var, təmir var, hər bir şey var bizdə. Yəni müştəri ehtiyac hissələri, təmirlər, servis. Hər bir şeyimiz bizdə mövcuddur. Gəl, operatorumuza xahiş edirəm, gəlsin. Bir forsaj ver. Bu şəkildə alətlər var. Hava limanlarında yoxlayırlar, ondan yana. Görün cibində nə qədər pul var. O deyil, o deyil. Fahik bəy dəqiqliyi nə deyəcək? Fahik bəy, nədir bu? Bunlar... Mühərriklər, ən çox avtomobil mühərriki yığılır. Bəli, bunlar... Bundan ışığı artırırıq, azaldırıq. Həm də ki, bütün dairələrə, hara istəyirsən, bax, qoyursan, ustanın gözünə düşməsin deyə. Burada da maqneti var, yapışdırırsan, göstərilən yerə. Göstər. Bax, gördünüz, yapışdı. Belə də baxa bilərsiniz. Necə? Hə, dik, belə dikinəsiniz bunun maqnetin möhkəmliyinə. Gördünüz. Ramalı saatına tutub qaldırar, ramalı özünü də qaldırır. Yəni bunun istifadəsi və belə maqneti çox möhkəmdir. Səhti kimi. Yapışqanlığına baxın. Maraqlıdır. Burada da, yəni həmin bax bu alətlər. Bunun adı nə gedir? Adı nə gedir konkret olaraq? Bunlar fanardır. Bildiyimiz fanardır. Hə, avtomobillərdə daha çox istifadə olunur. Deyək ki, ustalar üçün daha rahatdır. Yapışdırırlar liboy dəmir. İstənilən yerə kapotun altına yapışdır. Xüsusən də təmir məntəqəsi biraz o qaranlıq olanlara ən çox bu sərf eləyir. Yox, eləş var ki, qaranlıqda görülməlidir. Bunu yandırmırsan. Açar dəstəri göstər. Qiyməti də həqiqətən münasibdir və diqqətimi çəkdi. İndirim də yazıb vurublar üzərinə. Fark bir zəhmət olmasa yaxın gəlin, bax burada nə qədərdir, ümumiyyətlə bax bunun adı nə qədir. Bax bu açar alətidir, belə deyək, alətlərdir, içərisində bütün ölçülər, bütün çeşidlər mövcuddur, buradan belə baxa bilər. Ramal yadındadır, deyirəmi, bir dənə ustuya 300 manatlı bir şey götürür, yer götürür, başlayır, oldu usta. 300 manat o, bunun qiyməti neçədir? 370 də bu, 670 manatda tam usta olursan Azərbaycanda. Bir dənə bu çamadandan al, bir dənə get bir yerə icarə götür, oldun usta. Bu, ondan başqa ki, bir dənə də lezva götürsən ki, yavaş-yavaş başlayırsan işə. İşə. Bəli. Müxtəlif həqiqətən də, ölçüdə və hətta içində baxıram, ən kiçiyi də var, böyüyü də var. Bax, bu ən çox diqqətimi də çəkənlərdən biri də budur. Forsaj açar dəsti. Bilsən, neçə qədər? 32-yə qədərdir. 32-yə qədər. Bunun içərisində neçə dənə çəkdirir ama, desə səhədiyə verəcəm. Forsajdan bir dənə çanta verəcəm. 280. Çox getdin, yox, uduzdun. Nə qədədir? Uduzdun, gəl görürüm, nə ağırsan mənə. Nə qədədir? 216 dənə. 216. Mən bir-bir saydım indi bunu. 216. Sən isə baba bunları bir-bir sayıb qurtara bilər. Bilməsən. Gör, hamısını saymış. Bax, bu, yəni həmin açarları keçirilib, açılması üçün. Bax, bu da, həmçinin. Bu belə eləyilə, sən bilmirsən onu, bax, bax, bax belə. Gördüyün, bax belə. Bax, burada da açar dəstləridir, Salihustan dediyi kimi. Bu bir keyfiyyət səsidir, siz eləyirsən. Bəli. Bu forsajın səsidir. Bu da hansı ki, o başlıqlardır da Salihusta. Bu da bəli. Bu nəinki istifadə üçün, hətta pis gözləri də belə deşməkdən ötürüb burada alətlər var. Yəni, bunu da sizə nəzərdə. Gəldik, çıxdıq biz reception hissəsinə, yəni bu qəbul yerdə deyilər. Qəbul o.
burada diqqətimi çəkən bu bir kart, tam kart, yəni bildiyim qədərilə ölkənin ən qabaqcıl banklarının kart vasitəsilə də almaq olur. Görürsən neçə taksit var? Daha ətraflı məlumatı təbii ki bizi Güləriz qarşılayan babu xanım olacaq. Yaxşı, çox salam. Xanım, zəhmət olmasa məlumat verərdiniz. Bax, tutaq ki, burada aldım açar dəstə aldım. Vəbdə nəsə aldım. Ödəniş zamanı kart vasitəsilə necə etmək olur? Ödənişləri post terminalla etmək mümkündür. Bir də 12 aylıq taksitlə mümkündür. Yəni 12 aylıq taksit kartları ilə mümkündür. Həmçinin korporativ alışlar üçün o cümlədən bank köçürmə yolunu da təklif edirik. Neçə aylıqdır taksitlə dediyiniz? 12 aylıq. 12 aylıq. 3 aydan 12 aya qədər. 3 aydan 12 aya qədər. Yəni 3 6 12. Bəli, bəli. Müştərinin istəyindən asılı olaraq da. Bəli, müştəri necə istəyirsə o şəkildə bölürük. Gözəl. Nə gözəl. Bax bu da hansı ki, kassa hissəsi deyə, reception hissəsi deyə kart vasitəsilə. Bax burada bax, mağazamızda olan bu məhsulların kataloqunda gör. Sən bir-bir bunları saydıracam ki, axırda deyəsən ki, bəli Salih usta, sən dediyin məbləğ bu rəqəm burada var idi. 40 min çeşid. 40 min çeşid. 40 mindən çox götürürəm sənə. Aha, bax bu gəldi indi bu hissəyə. Bunlar nədir Salih usta? Bunlar haqqında bunlar bunlar nədir? Ustalar məsələn hər hansı bir ələc qəlibini dəyişdən, düzdürmü? Gəlirsən bax burada, oturursan, bax bu formada ələc qəliblərini başlayırsan dəyişməyə. Ustanın rahatlığı. Ustanın rahatlığı üçün. Bəli, elə vaxt olur ki, iş qutarandan sonra da inan ki, 1-2 saat beləncə bunu sizdə. Bu da həmçinin də. Bu da həmçinin, bəli. Bu da Salih usta, bu dizvi zəhmət olsa dizvi qoy. Yox, ha. Bir dənə dizliyi qoyub, bu da nədir? Avtomobilin istənilən yerinə getmək üçün sadəcə bax dizliklərdir. Bəli, dizlik rahat işləyir. Sərbəst şəkildə ayağı altında, bax dizi altında oynadı. Bunda məndə var, göstərirəm sənə iş yerində. Alətləri də qoysan orada. Yanına iki dənə alətləri yığıb bağlamaq üçün daha rahatdır bunlar. Həm kənarlara getməsin, rahat hamısı bir yerdə olsun deyə. Bunlar daha rahat. Qışqırıb çağırdı səndə. Təcrübəsini, təcrübəsini. Bunlar da eyni elədir də. Bunlar da uzanıb, uzanıb. Bunlar da tərsinə uzanırsan, amma. Tamam. Bax belə. Misal üçün göstərim sizə. Göstər. Bax bunu bu formada bax belə oturursan. Telefon var arxada, ehtiyat tut. Yox, bax belə. Amma bu formada bax belə, gördün? İstənilən avtomobil istənilən yerinə bax ayağınla sürüşməyəcəksən ki, nə qədər məsafə istəyirsənsə bax gedirsən, burada sökürsən və ya da ki digər yerlərə rahatına gedirsən. Bu futbolçuların o zədə alanda çıxarırlar. Ona oxşuyur, xərəyə. Xərəyə də oxşuyur. Ehtiyatlı ol. Yaşlı adamsan, diqqətli ol. Yəni bu əsasən xüsusən də yaşlı ustalar üçün daha əlverişlidir deyə. Əslində yox, yaşlı adamlar əksinə avtomobil altına gedəndə təzyiq olur, sən kimlərin başı gicəllənir. Bu gənc nəsil üçündür. Bax, bu gün ən çox dəmirçi ustalarına lazım olan qumlamadır. Bəli, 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 qumlama. Avtomobilin alt hissəsi. Zəhmət olmasa Faiq bəyə yaxın gəl. Bunlar avtomobillərin qumlamaları üçün, ümumiyyətlə avtomobillərin dəmir olan hissələrin, pas olan hissələrin təmizlənməsi üçündür. Bunlar çöl şəraiti üçündür. Bizdə bunların kabinə şəraiti olanları da mövcuddur. İstəyirsiniz yaxınlaşaq onları da göstərim mən sizə. Bunlar da onların kabinə üçün olanlarıdır. Bunlar məsələn böyükləri var, balaca, yəni üç ölçüləri var bizdə, hətta böyük çeşidləri də var. Bak, buradan üzərlərində lentlər olur və içərisində işıqları yanır. Xırda bir şeyləri, deyək ki, motor detalları və yaxud pas tökmüş xırda detalları. Burada içərisinə qoyub təmizləyəndən sonra arxada bunun pilsosu var. Həmin pilsos tozu içəridə qalmasını saxlamır və təmiz rahat görməsi üçün şəraiti yaradır. Bəli. Eynilər əməliyyat edirsən, hə? Ginekologiyada deyil, ha, ustalıq sənətində, yəni belə bir şeylər də var, elə baxmayaraq ki, əlcə hər yerdə. Bax, beləncə işləyirsən, o mazıtlı qumlu yerlər var, bax, qumlamada. Bununla işləyirsən ki, qola zədə zad dəyməsin. Bu, yanıcı odun üzərinə də əli uzatsan, bundan yanır. Maraqlıdır, maraqlıdır. Zəhmət olmasa gələk indi Faiq bəy bizə bunlar ustalar üçün masalardır. Masalardır, hə, bu alətlərin yığılması üçün. Bəli, bəli, alətlərin yığılması. Bu da həmçinin çeşidləri çoxdur. Bəli, onlar plast üzərində olanlar, yəni adi bildiyimiz taxtalardan deyil, yağda bişmiş taxtada, yəni möhkəmdir, çox qalındır. Yəni sadə, yəni hətta istəsəz kiçik məncələri də belə bunların üzərinə bağlaya bilərsiniz. Bunlar yağların çəkilməsi, kompressorlar, hava kompressorları hər ölçüdə mövcuddur. 50 litrəlikdən 500 litrəyə qədər mövcuddur. Ən böyüyü 500 litrəlikdir. Bunların ehtiyat hissələri, görürsünüz başlıqlar hamısı ayrılıqda satılır ki, yəni alıcılar üçün rahat olur. Hər hansı bir kompressorlar xarab olarsa, bax, düz balacanın kompressoruna tutmuş, böyüyün kompressoruna qədər də var. Bunu da mən sizə göstərim ki, bunu da hər gün biz istifadə edirik. Yəni mühərin üzərində, bəli, mühərin üzərində altını açmadan, qaldırıcıya qaldırmadan, məhz bundan somurucu ilə də somurub
çıxartmaq mümkün. Bu da müxtəlif ölçülərdədir. Yoxdur, bu da altdan atmaq üçündür. Mühərriyi altdan yağını açırıq bunun içərisinə. Burada vanlıya dolur və buradan da dolur bu təknənin içərisinə. Bu da nədir? Bu da yağlamaqlar üçündür. Bəli, yağlamaq. Bəli, o 21-də, qaz 21-də sual vermişdim. Neçə dənə məməcik var idi? Sən məməciklə başın sazdı. De görüm, yadında qalıbdı. Yadında qalmıb. Görürsüz, Rafael müəllim düz tapmışdı onu. Bax, həmin məməcikləri bununla yağlamaq üçündür, bax. Hətta burada görürsüz, böyük 200 litrəlik çənlər üçün də bizdə hava ilə çalışan nasoslar var ki, bunlar duru yağları avtomobillərə əlavə eləyərkən burada göstərilir ki, 3 litr, 5 litr, bəli, nə qədər əlavə eləmişsiniz indi. Normal mən bunu bilsən nə alacağam? Alacağam elə 7 litr yanacağı bundan sonra bununla vuracağam ki, 7 litr atmasın da mən. Görüm nə qədər gedir. Gəlsən boş burasına dəqiq bilin bundan sonra. Gedək zəhmət olmasa indi burada təkərlərin balansının düzəltilməsi üçün. Balans edilməsi. Balans edilmə hissələri var. Bunlar da avtomobillərin təkərləri üçün balans aparatlarıdır. Bunların çeşidləri mövcuddur. Lazerli olanlar var, sadə çeşidləri mövcuddur. Yük avtomobilləri üçün olan çeşidləri mövcuddur. Bunların hamısı disklərin çəkilərinə görə uyğunlanır. Belə deyək, burada görürsünüz sadə monitorlar var, elektron monitor göstəriciləri var, böyük monitorları var, hətta yük maşınları üçün olanlar da bizdə mövcuddur. Buyurun baxa bilərsiniz. Təkər bunun üzərinə qoyulur, pnevmatik hava ilə qaldırılır və ora yəni rahat yük qaldır şey ustalar üçün ağır olmasın deyədir bunlar. Bəli. Özünün arabası var yanında. Özü qaldırır. Bəli, bəli. Qaldırır diski. Ustalar üçün rahat olsun deyə. Bunlar nədir? Bax burada bizim əslində mən bunu harda görmüşəm? Suyun zadın qarşısını kəsmək üçün şluz deyirdik biz. Xeyr, xeyr. Bu sıxıcıdır. Yəni pres deyirik buna. Amma oxşuyur da şluza. Bəli. Buraya mən çıxmıram. Məsəl üçün şaravoylar olsun, Razvanov Turkalar, yəni rus dilində deyirəm ki, bilin, Razvanları çıxardılmaq üçün olsun, Stupicanın dircəklərini çıxartmaq üçündür. Hətta pulunu verməyən müştərilərini də bir balaca qoyub bura başını sıxmaq üçündür. Bəli, hətta ona da şey yarayır. Məngənəyə də oxşar. Mən yəni məngənə də belə deyə təxmin. Yox, məngənə deyə. Məngənə başqa şeydir. Yox, bir göstərəcəm sizə məngənə. Oxşuyur da yəni bu ən azından presleyib çıxarmaq üçün də bu. Heç oxşamır. Oxşamır. Arxada sərisə böyüyü də var ha. 40 tonlu. Və elə yek adamlar var ki, onu da sıxmaq üçün bəli. Yəni biraz qarının adamları qarınından sıxmaq lazımdır burada. Qımçıtmaq lazımdır. Bəli, bu da sizə deyim neçə tonu? 40 tonu. Bunlar da nədə istifadə olunur? Məsəl üçün elə bir yanacaq terminalları, zadları var ki, elə bir dizəkləri var ki, məhz bunlarda. Bu diskin təkərdən ayrılması üçündür, bildiyim qədərilə. Bu adı nə qədər bunun elə? Bunlar təkər sökmə aparatlarıdır. Təkər sökmə aparatı. Bunların ölçüləri mövcuddur. Həm kiçik ölçü, həm böyük ölçü. Disklərin ölçülərinə görə 20-lik, 22-lik və 24-lüklər olur. Mən hər zaman efirdə deyirəm, tutaq ki, biri deyir ki, katalizatorum xarabdır. Deyirəm ki, bax bir dənə farsajdan kvalta al. Deyir, kvalta, vır katalizator deyir ki. Vır katalizatorun üzərinə bir dəfəmlik canın qutarsın. Sənin də, bizim də qardaş. Bax həmin o dediyim kvaltlar bunlardır. Sən Elantrada təkərlər də var amma. Yox, yoxdur. Sərbəst gəlir. Niyə? Avtoyuma aparatıdır. Bəli. Elədir? Bəli, bəli, avtoyuma aparatıdır. 150 barlıqdır. Bunun böyük çeşidləri, isti soyuq olan çeşidlər də bizə mövcuddur. 3 fazdır, yoxsa 3 fazadır. 3 fazdır. Ha, burada nümunə üçün. Bəli, bəli. Ha, nə gözəl. Ha, bunda hamısında var. Bəli, bəli, bəli. Farsaj. Ha, bu kompleks satırsınız yəni. Bəli, bəli, dolu şəkildə satılır. Farsajı, bəli, bəli. Hər şey bütün alətlər içərisində. Sən nə görmüsən ha usta? Nə görmüsən? Valla mən bunu görməmişəm. Mən kəlpətin çəkiş bir dənə atyorka görmüşdüm. Ha, bunları mən görməmişdim. Əzməlim, bunları gətirib bizə də denəyində. Elə yerdə gizlətsiz heç görmürük. Eşq olsun farsaja, gör nəyi var. Hatta burada xırda detalları, xırda parçaları yığmaq üçün xüsusi açarlar da var. Sağ üstə ağzını açar bursa ki, elə müştəri var ki, gəlib götürür, atır maşından çıxıb gedir. Bundan mən mabirini alarsan. Niyə almıram ki? Qiymətinə baxın. Qiymətinə bax. 14 manat 50 qəpik. 14 manat 50 qəpik. Olmaq olar. Ha, burada bunlar da bilirsən nədir? Burada tokla da var, arama da. Bax tokla da var. Görsən? Sağ ol qardaş, minnətdaram. Sadəsi tanıdılar, dedilər ki, Xəzər sahili. Görməyə də ki, Ramovaya salam demə. Əleyküm. Bu toklandı, yəni elektriklə, belə deyək, batareyka ilə çalışır. Amma eyni zamanda hava ilə. Bundan bizdə bir sənə qədər ən azından bir 10 dənə hal-hazırda istifadə edirik. Bakı Ələz mərkəzi açılandan bəri almışıq, hələ də istifadə olunur. Bundan sonra da Əz müəllim öz söz verir ki, deyib, necə ki o Ələz mərkəzi davam edir, o bu hava tapançaları işləyəcək. Buradan belə bir sual verirəm. Bax, bunun adı nədir Azərbaycan dilində? Nə verərsən? Fikirləşəcəm də indi. Yox, denə mən deyim də. Bir şey fikirləşib deyəcəm. Açar dəstini alarsan. Təmiz bal, bir banka bal hədiyə eləyəcəm sizə. Naxçıvan, uşaq, fərman yerinə gətirəcək. Bu vintaçandır.
Xeyr. Artıq o Vintasan sözü... Getir. Getir mənim Vintasan sözü tarixə qovuşub. Kim tarixə qovuşdu? Yeni orfoqrafiyada bunun adı Burğacdır. Xeyr. Bunu kim tarixə qovuşdu? Onun adını ver mənə səndən. Bunun adı Burğacdır. Bunun adı Burğacdır. Və müxtəlif növdə Burğaclar var. Hətta ən kiçiyi belə var ha. Ən kiçiyi. Ötən kiçiyi. Hətta burada zərbələri belə var. Bunu biz istifadə edirik, bax, biz nəylə ələs dayaqlarının ortada vintləri var. Məhz onu açmaq üçün, bax, bunu burada həmin bax dəliyə keçiririk. Buradan çəkir, sən o kvaltın var, kvaltla vururuq, onu sərbəstənə açırıq. Maşallah olsun, yəni burqajlar da çoxdur, kifayət qədər çoxdur. Yəni, indi mən burqaj deyirəm, əslində ustalar arasında və yaxud da sürücülər arasında buna atvorka deyirlər. Sabitsin. Buna nə deyirlər Azərbaycan dində? Düz tapsam mən sənə hədiyə alırdım, bax, bunun adı nədir? Porşendir də. Bunun adı nədir? Bunun adı da bilmirəm, yalan deyirəm. Top hədiyə götür. Bu yəqin ki, gilizli olar da. Nə idi? Giliz onun içindəkilərdə. Xeyr, giliz orada yox. Giliz bunlar. Burada giliz yox. Burada giliz. Giliz buradadır, bax. Sizə göstərim, bax, giliz budur, bax. Bu giliz adı, bax, bunun içərisində avtomobillərin daxilyanma mühərriyində mövcuddur. Bu da Porsche-nlərdir, bax, onu görürsünüz. Bu da kolsalardır. Bu da kolsa deyil, silgəclərdir. Silgəclərdir, yaxşı olsa silgəclərdir. Bunun adını deyirəm, yadında salın. Bunun adı sürgü qolumu. Elektron, elektriklə işləyən mən görürüm, nədir bunun nasoslar var, hansı ki nədir bunu tərifləyirsən, çıxart görürüm bunu bax, tutaq ki, akkumulyator hissəyə qoşursan və yaxud da bunun o zajqalka hissəsi ki var avtomobildə. Özü də ki, farsajın da, bax, farsajın. Buradan da qoş, buradan akkumulyatora, bəli, plus minus. Sən dediyin oradan deyil, qardaş, o da yandırıcılar da getdi də, o avtomobildə gəldi. O, bax, bunlar, akkumulyatora qoşursan avtomobilin təkərini sərbəst doldurur. Hətta təkərin havası nə qədərdir? Bax, buradan da baxa bilirsiniz, nəzarət edə bilirsiniz. Hətta qiymətli isə görürsən bunlarda. Böyüyü var, balacası var, hər dörd var. Qiymətlər də müxtəlifdir. Qiymətlər də müxtəlifdir. 20 manatdan başlayır. Bəli, bəli. 20 manatdan başlayır, düz gedir, çıxır. Nə qədəyə qədər, nə o mən deməyim. Amma gəl buraya, gəl. Neçə min nəsə, 20 min nəsə edin, gəl qalxa yuxarı səhə göstər. Qoy gəlsin bizim Faik qardaşımız, gedək. Gedək, bu ikinci mərtəbədir. Gəldik. Burada da yenə açar dəstəri qarşılayır bizi, müxtəlif ölçüdə. Faiq bəy də Salih Usta da deyir ki, burada elə açar var ki, nə biləm, nə burada, nə biləm. Dömür arxaya bax, hələ, dömür arxaya. Belə açar sən həyatda harada görürsün? Bu açardan çox kül qabır, şey yox şeydir, Salih Usta, bilsən nəyə, o kəsa olur, subsat içmək. Açar ən axırda ağzı yekələndə elə kül qabır olundu. Yox, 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 o subsat içirsən, məhzi subsatı, bax, onu oxşayır. Açara bax da sən. Görə elə açar görmüşsən. Yox, mənə diqqətimi çək, dediniz ki... Ən çox istifadə elədiklərimiz, Roman, inan ki, gündə bax bunda, bax bundan həddən artıq istifadə elədiklərimiz, bax, bu açarlarda, mən sözdə farsaj. Darsın oxşayır, amma darsın deyil, ha? Dartın rəngindədir. Dartın rəngindədir. Gəl bura, Salih Usta deyir, burda elə açar var ki... Açarı böyük, bax, həyatda görürsən heç belə bir açar, bax. Bu yəqin ki, Salih Usta, ən çox zavod və müəssisələrdə... Hələ, zavod müəssisələrdə, avtomobillərdə də var, böyük avtomobillər var ki, yəni ekskavatorlar və digər yük daşırlar, tatralar... Ən yaxşısı bizim operator göstərsin, göstər buranı, göstər, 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 göstər.
Farsaç yazılıb, marka da üzərində. Bax, bu tip şeyler var, yəni açarlar var. Bir sənə yararlı bir şeyler deyil, ama xəbərim var. Hı-hı. Çox yararlı. Usta, yəni, əl girməyən yerləri. Əl girən də, girməyən də, yəni ən güclü və özdə keyfiyyətli var. Üstünə ayağınla çıxsan belə bunlar nə əzilir, nə qırılır. Burada açarlar var ki, görürəm indi, həm də soyuq silah kimi də istifadə eləmək olar. Tutaq ki, bağ evində yaşayırsınız. Gecə yəni oğru girə bilər və yaxud da nəsə bir cinayət hadisəsi ola bilər. Bunu qorsan başının altına saçsa. Bunlar saat sazlar istifadə edirlər, saat təmirində əsasən istifadə edirlər. Ən böyük nə olur? Olmaz ki. Saat nə qədər olar bunu çəksə? Bunu çəksib 10 kilo var. Bu da dediyimiz kimi zavod və müəssisələrdə 100 var, 100 var. Hətta bu elə bir şeydir ki, amma bunu saldın qayca. Burada kvaltla belə hətta bax burasından vururlar. Bizdə bunu da söhbətlə bir. Fayqə yəqin ki sizin zavod və müəssisələrlə əməkdaşlıq edirsiniz. Yəni ad çəkmədən deyə bilərsiniz. Yəni təxminən iri zavod və fabriklər bəli, var ki, onlar bunlar bəli-bəli çoxdur. Elə bir zavodlar, fabriklər var ki, bunlardan çox istifadə. Hətta bunların bizə 200-lük ölçüləri belə mövcuddur. Və onlar dediyimiz kimi ağır olduğu üçün bunların arxasına yalnız kvaltla vurmaq lazımdır. Bax burada farsaj da yazılıb, yəni markanın adı var. Üzərində qeyd olunub. Roman kolu sal görürsən arabın içinə. Yox, yox, ki kolum girməz ona. Niyə eləməz? Sağ. Baxın, baxın, qardaş, baxın. Qalacaq orada. Gördün? Bəli, həqiqətən bax, də. İri açarlar, maşallah olsun. Açar yox, açarlar. Açarlar, bəli. Qolu razmerini götürdüm, gəl başıda razmerini götürək Ramal burada. Bax, doğrudan 200-lük. Tam doğrudan 200-lük idi. Bax, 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 bunlara bax. Gör, nə böyüklüklərdir. Amma bu avtomobillərdə mən elə gəlir ki, istifadə olun. İri müəssisələrdə. Əsasən, misal üçün orada bax xahiş edərdim operatorumuzdan bax yuxarıda olan açarları hansı ki 1001 çeşiddə də 1001 çeşiddə. O nədir amma? Cıt-cıtdır. Baxım görüm forsajındır, forsajındır. Nəyi dəqiqləşdirim sonra. Forsajındır əlbəttə ki. Forsajındır əlbəttə. Çəkər, hə bu çəkər. Bəli, bəli, çəkər, çəkər. Bunlar varımız. Bunlar hamısı çəki açarlardır, Farsaç firmasındadır. 5 Newton'dan 1500 Newton'a qədər bizdə çəki açarları mövcuddur. Fərqli tiplərdə gördüyümüz kimi. Hı-hı. Burada Newton'ları ayarlanır və çeşidlər mövcuddur. Bir də burada bax belə bir açar var, Faiq bəy. İstərdim ki, bax, bu barədə kiçik də olsa bir məlumat ver. Bu, belə deyək də, tirşotkalı mexanizmlə açardı. Rahat olsun deyə bunun üzərinə bir mexanizm qoyublar. Hı-hı. Məsələn, normal açarlarda belə deyək, açarı çıxardıb, deyək ki, digər tərəfə fırladırsan. Amma bunda ehtiyac yoxdur. Elə əlində olduğu təqdirdə bu tərəfə və yaxud da əks istiqamətdə istifadə edə bilərsin. Elə yeri gəlmişkən, əlvə götürdüyüm bu açar da fərqli açardır. Bildiyim qədər ilə mühərrikdə və yaxud da o əyri bir yerlər var ki, oranın əsasən tormoz trubkalarını açmaq üçün, ABS və tormoz trubkalarını açmaq üçündür. Çünki onların üzərində trubka getdiyi üçün, bəli-bəli, açarlar yanından sağlar. Onun yarığı var ki, oradan keçirəsən, misal üçün, bax, hər hansı bir şeyi bir saçı götürsün. Bax, bax, buradan keçirdim, bunu sərbəst şəkildə buradan açmağa başladım. Gəl indi sənin də, mənim də, belə bir şey görürsən, bax, burğaca bax, bax. Bax, sənin də, mənim də görmədiyim bir şey göstərim, Ramal. Gəl, operatorumu çəkə-çəkə gəlsin elə. Belə bir hadisə sən heç həyatda görmüsən, bax da. Gör, elə bir yerlər var ki, düz açmalısan da, salırsan məhz ora, başlayırsan bax buradan, bax beləncinə, fırlatmağa. Gördünüz? Bax, hətta bax bunlar da bu dəst belə var. Bunlar da ki, dəst bədəs, Ramal. Bax, bunlar da, bax bunlar, bir dənəsini aldınsa, ən azından, bax, yəni elə bir yerlər var ki, yəni bu işləyirsə, mütləq bunu almalısan, bax, misalsın, ən çox biz bunu nədə istifadə edirik? Ələt qəlblərinin dəyişilməsində niyə həmin vintləri açmaq üçün həddən artıq güc lazımdır. Amma bu uzun olduğuna görə məhz gücü daha da rahatla açmaq. Aparatı da xahiş edəcəm. Bax burada bax belə bir açar kim görüb? Bax. Saysa görmüsən? Hə? Əlbəttə var. Bizdə də var. Onun böyükləri var. Biz ondan nə edirik? Kəmər dəyişirik. Ən böyüyü var idi. Bax burada. Ramazan gəl sən göstərim. Bax mən bunu deyirəm. Bax bunları yəni mühərriyin ön kəmərlərini dəyişmək üçün bax sıxıcı şey natijdir. Yəni tarımlayıcını sıxırsan, məhz bundan da dəyişdir. Burada başqa çeşidləri də var, nasatkaları. Hətta nasatkaları da var. Baxın da. Bax belə bir açar var. İndi operatorumuza göstərsin. Elə kənardan baxanda adama elə gəlir ki, bu qırılıb. Ağzı qırıq deyirsən. Ağzı qırılıb. Bəli, bu avtomobil sektoru. Adamda ağzı cırıq deyirlər. Yox, avtomobil sektorundə bu ağzı cırıqdır, amma ki insanlarda da yəni bunlarda zatı qırıq deyirlər. Bax. Bəli, məhz bu açarlarda o işdə yanadı.
Zatı qırıqların? Bu ağzı qırıq açarlar, elə bilməyin ha, qırıqdır, xeyr. Bu, yəni hansı ki hissə var. Amma sənə maraqlı bir şey göstərim. Ni standart açarlar. Bunu sən alıb aparsan, heç nədə istifadə edə bilməyəsən. Niyə? Niyə? Ha, çünki gəl bunun ölçülərinə bax. Neçədir? 5-16. Ay so, bunlar qeyri-adi. Yəni bu elə bir yerdə də istifadə olunur ki, və yaxud da ki elə bir qayqanın başı yeyiləndən sonra məhz bunlarla açmaq daha da rahat olur. Maşallah. Gedək. 2 saatdır buradayıq hələ. Demək olar ki tam olaraq qurtarmamışıq. Deməli, indi sən dedin ki, burada bax, burada neçə dənə çeşid, ən azından onlarla çeşid var. Məs 15-20. İndi gəl siyə tərəf gəldi. Gəl bunu böyüdüm, böyüdücüyə tərəf, böyüyə tərəf keçək. Gəl bura. Gəl bura. Aparatımızda fəşirə gəlsin bura. Bax gör, bu böyüklükdə bax. Gör ən böyük belə paçimikləri, ən böyük belə açmaq üçün. Açmaq üçün bax, gör nələr var. Hətta bax, hava ilə belə, yağ ilə belə. Nə ilə desən bax, yerdəkilərə bir baxın görüm. Bunlar yəni İnan ki, bir zavodun işi də deyil ki, bu qədər buraxsın. Neçə dənə zavodlardan belə yığılıb bu məhsulların hamısı gəlib buraxsın. Gəlirik bu hissəyə. Bu hissədə də yəqin ki, bunlar da dəmirçilərə məxsusdur. Dəmirçilər, qayçılardır, dəmir kəsən qayçılar. Burada da müxtəlif ölçüdə var. Bax, belə bir şey kimdə ola bilər? Heç kimdə. Bu heç kimdə ola bilmək. Bax, bax, bu da avtomobildə biz görmürük ha. Yük avtomobilləri var. Bəli, əlbəttə ki, iri tonlajlı, ağır tonlajlı avtomobillərdə. Burada ulduz başlıqlar var. Bu nə idi, Faiq bəy? Bunlar da 6-2-3 açarlardır. Bıçaq kimi istifadə olunur. Görürsünüz, xırdadır. Açılabilir. Həm daşına biləndir, həm də rahatdır. İtməsin deyə. İtməsin deyə. Bəli, bəli. Öyle maraqlıdır. O mühərrik, yəni söşəndə eləyəndə qoyursan ki, cızmasın da ustanın paltarı. Cızmasın. 3000 dəfə görübsən ancaq yadında saxlayıbsan. Bax, şükür bir şey bilirəm və özə farsajım da bu da. Farsaj. Söhbət farsajdan gəlir. Burada xüsusi açarlar var, görürsünüz onlar. Var avtomobilin belə deyək də makrofonların sökmə, radioların sökmək üçün xüsusi açarlardır. Hər bir avtomobilə Volkswagen farsajı və digər başqa firmalara uyğun var hamısı. Bu nə də yanabiliyorsun? Bu bizim radio efir üçündür. Qoyuruq bunu qulağımıza. Bu radio efir deyil, qardaş. Bəli, başlayırıq ki, Xəzərin sahili bu dəfə farsaj mağazasından başlayır. Xəzərin sahili istirahət eləyir. Şənbə bazar günü istirahət eləyir. Qoy mən getdim qardaş, sən özün dağ. Farsajda başlayırıq. Sağsız, gəl. Birini də sənə verəcəm bu qulaqlığın. Gəl. Ver görüm hələ. Doğrudan bu qulaqlıq bu qulaqlıq avtomobilin mühərrikində və pompada deyək, motorda deyək, nə səslər varsa, həmin bu bunun qurğusu da var. Qurğu ilə. Və oradakı bəli, mühərrikdə olan həmin biz onu bir başqa köhnə üsulla yoxlayırıq bunu, amma bu dədə-baba qaydası. Bəli, dədə-baba qaydası. Yəni onlar tarixə qoşulur. Tam yeni nəsil yoxlamalarıdır. Faiq bəy, gedəndə bunu birini qoyarsan mən sadəcə hədiyyə edəcəm. Ay sabah belə. Burada bax, kəlpətinlər var. Müxtəlif növdədir, müxtəlif ölçüdə. Bunlar da bizə nə qədər istifadə edirik, amma biz nə qədər az. Sarısa, burada bir dənə kəlbətin gördüm. Nədir, diş həkimlərinə üçün? Diş həkimlərinə də lazım ola bilər. Əslində, bax, belə bir şey var. Bir dənə yoxla ya. Bax, qeyradı da əslində. Nəyəsə yəqin ki o birisi nə sürətlər qutusunu istifadə edəndə ordunlarda paçimliklərin qabağında şiponkalar var. Onları məhz çıxartmaq üçündür. Maraqlıdır bu da. Bax. Mən operatorumuza xahiş edirəm. Burada hər şey maraqlıdır. Bu hissələrdə çək. Hətta buna da baxa bilərsiniz, fərqli çeşidlər. Bax, bir başı belədir, bax. Bunu da çevirsən bir başı da belə, gördün? İkisi birində deyirlər də buna. Bəli, hətta ikisi birində. Yəni bunu alır, tutaq ki, bax bu hissəsi ilə nəyisə xırda bir şey götürmək. Elektriklər. Elektriklər, ay sağ ol. Bax bu hissəsi ilə də həmin o şnuru kəsir. Bəli. Ən axırda da müştərinin cibinin altını kəsir, nə pul var, götürür. Qamal, bu nədir bilirsən? Bu da burğacdır da. Nə işə yarayır? Bu burğac, yəqin ki, bu belə qalınlığından hiss edirəm ki, tutaq ki, yüksək gərginlikli elektrik naqillərində zadına işləyəndə tapdın. Yəni enerji bu tok vurmasın da belə deyək. Qoyları deyim, tok vurmasın. Bunu sənə hədiyyə verirəm. Bu axır ki bir dənə düz tapdın bir şey. Görürsən bu nədir mənə hədiyyə elədi?
Bu hədiyə elədiyi elə bir əndravadi şeydir ki, yəni bunu mən sadəcə maşından asa bilərəm ki, belə qasıb maşın. Ustaları üçündür, bu qranat, qranatların, xamızların integral valı, aqil üçündür, aqil qranat xamızların integral valı, bəli, maraqlıdır. Görsən topları yoxlamaq üçün, bu da gərginliyi yoxluyor. Nə göz ax, bunlar hamısı yüksək gərginlik. Bir də parmağı verməm. Məndə cəriyən yoxdur ki. Baxaq görək nə qədər cəriyən sağsan. Yox, yoxdur. Niyə yoxdur? Bəs deyirdin enerjili. Yadızdadır, bir də enerjili gələndə görüşürdük, tokurur deyə bizə. Həmin anda qoyasan onu, onların hamısını bir-bir yoxlayasan. Bə deyirdin enerjiliyəm. Enerji gündüz vaxt olur, gecə olur. Amma mən qoşsam gör nə olar. Qoş görək. Burada nə var? Bu elektron farsunkaların yoxlanılması üçün xüsusi test cihazıdır. Aa, elektron farsunka çiləcilərin. Bəli, bəli, bəli. Görəsən Əhməd Hüseyn İlham Ustada var bundan. İnanmıram, mən yeni görürəm bunu. İnanmıram, sən görmürsən, indi İlhamla yəni işləri peşəkarlı ustalardır, bəli. Gedək, gedək bu hissəyə. Burada isə başqa bir müəllim əyləşib, bu da yazır, pozur. Bu ikinci mərtəbənindir yəqin ki. Salam, bir ekip, xoş gördük sizi də. Burada hər hansı məhsulu öyrənmək istəyirsənsə bu nə üçündür, mən o barədə köməklilə göstərim. Təşəkkür edirik, uğurlar olsun sizə də, var olasınız ki, bax bu şərait yazılıb. Gəl, bu aktyor xanım bir xəhsinə xoşlamaq. Xaş edirəm, buruqaç. Çox şaxlı. Valideynlər var. Həqiqətən min bir çeşiddə min bir çeşiddir. Bax gör nə qədər. Amma gəl mən sənə pis gözləri çıxartmaq üçün, göz deşmək üçün aktyorlar göstərim. Gör neçə cür burğaç, burğaçları. Gəlin bax. Bax həm avtomobildə istifadə olunur, həm də ki pis gözləri yox, həm də ki pis gözlərin çıxması üçün bax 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 bu qədər çeşid məhz ondan yanadır. Bunlar nədir? Mən də maraqlı gəldi. Ha, bunlar açardılar. Amma bax bunları biz istifadə edirik. Bəli, bax görürsüz. Hamısı ayrı-ayrılıqda. Əla. Çeşidə bax sən. Gözəl, buna bax. Bu tərəfdə, əks tərəfində də var. Operatorumuzdan xahiş edirik çəksin. Bu ən irisi. Bunu bu bilməz, mən bilərəm. Nədir de? Bu da elə burğacdır da. Öddənə sədiyə verim. Burğacdır da, bu da bax xoşdur. Nəyin burğacıdır? Necə yəni nəyin burğacıdır? Nəyin burğacıdır? İstifadə edilir də. Xeyr, bilmədim. Hədiyən uba bilmədim. Bu nədir? Bu biz dedim ya bayaq ələt dayaqlarının vintini aça bilmirik. O bunu buradan keçirsən, burdan çəkiclə vurursan. Çəkiclə vurursan, bunu məcburən onu sağa və yaxud da sola atır. Gördün tapa bilmədin. Göstər qardaş, göstər operatorumuz, göstər, zəhmət olmasa. Göstər. Bu uzunluğunda vint açan harda ola bilər? Yalnız görmüyübsən. Vintasan hamısı ki, yalnız ki, uzun farsajdadır. Da var sən görmüyübsən. Yalnız farsajdadır bu. Bunlar da bilsən nədir? Bilirəm. Nədir de görüm. Əyləc qəlblərini dəyişmək üçün. Sən avtomobildə bu istifadə olunur, olunmur? Mənim avtomobildə olunmur. Niyə? Çünki mənim avtomobildə rahat şəkildə açılır. Bunlar rahat asılanlar üçün deyil ki. Nə üçündür? Bu nə? Bilmirsən amma hədiyyə udmaq istəyirsən lə. Heç nə yoxdur sənin farsajdan. Bax bu nədir deyim? Bax Volkswagenlərdə də əsasən arxada mənim avtomobilim Volkswagen deyil axı. Arxalarda onlarda elektron olduqlarına görə, elektron suportlar olduğuna görə məhz elektron suportların arxaya çəkilməsi üçün bəli bunlardan da istifadə edirəm. Mənim avtomobilim Eldar Ustanın dediyi avtomobildir. O köhnə açarları ilə sıxır bir də. Yox, Eldar Usta dedi. Şey, Range Rover. Bax, çeşidə bax. Bax, çeşid çeşid. Biri-birindən fərqli. Baxın, gör nə qədər məhsul var. Hansını göstərimsə, hansını deyimsə. Sadəcə belə deyək də, qısa bax belə deyim ki, yəni avtomobillərin sökülüb, yığılması, ondan sonra ümumən servislər üçün nələr lazımdırsa. Heç nələr yox, lazım olmayan hətta belə avtoservislər üçün lazım olmayan alətlər də burada var ki, zamanı gələcək. Məsəl üçün 2025-ci ildə bu usta deyəcək ki, kaş bu alətdən olardı, bu hissəni çıxardardım. Hal-hazırda o burada 3 il, 5 il önü düşünülmüş mağaza məhz buradadır. Bax, bunlar nədir? Bunların nə olduğunu bilsəydim, avtoservis açıb usta işləyərdim. Bəni oldu, bayaqdan hədiyə qazanmaq üçün yalan, düz, nə var, nə gərdi deyirsən ki, hədiyə qazanasan. Atıram, nə gördü, tutar, bunlar nədir? Bunlar adaptor deyirik, yəni uyğunlaşdırma. Nişanələr mühərin nişanəsini tutmaq üçün, yəni mühərin metkasını tutmaq üçün indi yeni nəsil avtomobillərdə mütləq ki, bunu qurmalısan ki, bir saç tükü qədər zəncirdə və yaxud da digər hissədə problem yarandısa, o mühəri işə düşməz. Xoşum gələn nədir səndə bizə? Əvvəlcə Azərbaycan dilində deyirsən, sonra rus dilində də deyirsən ki, qoy bilsinlər də. Ya bir yox, bir tərəfdə dedin nişanələr. Yox, dedin nişanələr, sonra dedin ki, metkalar. Yəni metka desəydim o da üzü turşuda dancı ayıp deyə elə sözlər desəm. Elə deyirəm ki, yəni hər kəs bilsin. Bəli. Yəni ustaların metka alması üçün lazım olan alətlər var. Bəli, bəli, ustalar üçün. Bax, bunları məsələn sə şestinalara keçirdirsən, maxabika bağlayırsan, kilidləyirsən, mühərrik heç yana tərpənmir. Belə.
Özde bir dene yok. Bir neçede ne? Bir neçede olmadı nerede? Her bir mühəriri elə mühərrik var ki, burada bir denesini bir mühərrik istifadə edə bilərsən. Ama eləsi var ki, misal üçün Audi, Volkswagen, yani veya digər fərqli model və markalar üçün. Bəli. BMW-lərin bəli. 5 model üçün. Gözəl. Yağ filtrlərinin asılması üçün. Ha, baba gəl bura. Yoxsa bilirəm, deyirsən ki, bilmirsən. Nədir o de görüm? Yağ filtrinin asılması üçün. Filtr deyil, süzgəclərinin. Süzgəclərinin. Ayrıca, yağ süzgəclərinin açılmaq üçün, bəli, açarlardı. Vay, bax, burada diqqətimi çəkdi bu açığı. Bu diş həkimlərində zadında olur, belə şeylər. Bu nədir belə? Ustalara da lazım olan. Burada görürsünüz, böyük ölçülər və kiçik ölçülər var. Belə deyək, xırda sanikləri, böyük sanikləri çıxartmaq üçün. Çıxarmaq aliyyətdir bu da. Kiçikləri və böyükləri mövcuddur. Fərqli yerlərdə olduğu üçün fərqli çeşidləri mövcuddur. Bax, belə bir şey var. Maraqlıdır. Bu o nəsə belə indi deyəcəm. Güc vermək üçün rahat olsun. Deyəcəm o butulkaza da ağzaçıları belə. Ona da oxşuyur. Maraqlıdır bu da. Xüsusilə belə olur ki, daha çox güc verə bilərsiniz deyə. Zəhmət olmasa Faiq bəy, bax bu dedin bayaq, çox qısa dedin, amma sistem təfərrüatı deyəsən, bax belə bir şeydir. Bax platformamıza görsün bunu. Aha. Bu belə deyə, bu farsunq dizel farsunqaların tək stent olunması üçün biz çiləcilərin. Bəli, bəli. Tək stent olunması üçündür. Burada onların hansı təzyiqdə işləməsi və çalışması burada göstərilir və bunlar dizel ustalar üçün xüsusi lazım olan bir şeydir. Bəli, gözəl. Bax, dizel ustalarına, dizel avtomobili təmir edən ustalara lazım olan alət və avadanlıqlardır bunlar da. Bunlar da eynisi ilə də, yoxsa bunlar fərqli şeydir? Bunlar urvinlərdir. Urvinlərdir. Bəli, lazer metrələr, lazer urvinlərdir. Avtomobili boyadıqdan sonra onu hansı ki, polirovka deyirik. Polirovka və cilalanması. Cilalanması. Bax, burada bax, bu alətlər var. Bax, cilalanması üçün. Görürsünüz, söhbət hamısı da fendi, bu fenlərin pərdə plyonka yapışdırılandan sonra da o da istifadə oluna bilər. Bax burada bax, elektriklə işləyən, sağ bizdə buna Lagonda deyirlər, indi bilmirəm. Yox, Lagonda o deyil. Yox, bildim. Yəni, bizdə də Lagonda deyirlər da. Dizel, benzin, mühərriklərin... Tap görün, bax bu nədir? Nəyi öyrənmək istəyirəm? Nədir bu? Bunu deyirsən. Mən bunu 20 il bundan öncə istifadə edirdim bunların. Nədir bu? Bu nə yanacaq təzyiqlərini ölçmək üçün, mühərriğin Porsche-nin başında olan təzyiqləri ölçmək üçün. Aferin sənə, onlar üçün bilirsən, xoşum gəldi. Bu nədir, bilirsən? Ağıl dişi çarpmaqdan yana. Bu üçgəniyə oxşuyor. Bax, burada hansı ki, bax. Bu nədir? Bu batareka ilə işləyir də, Faiq bəy. Faiq bu nədir? Deyək ki, siz yolsuzluq şəraitində qalmışsınızsa, həmin bu reduktoru fırlamaqla siz orada 3000, 5000 Newton əldə edə bilərsiniz. Burada yavaş-yavaş fırlayır, möhkəm fırlayırsa bu yavaş-yavaş fırlayır. Bəli, bəli, burada Newtonu artırır. Gör nələr var amma. Təkər açarı, belə reduktoru təkər açarı. Bu bizə bilsə nə vaxt lazım olacaq? 2025-ci ildə lazım olacaq. Bu da gözlə işmək üçündür. Burada şığı da var, ha, burasında. Niyə tutsam bunu? Şıxı. Bax, belə böyüklər də var, bəli. Müxtəlif ölçü də var. Böyüklüyü nə var? Bir də butun, bir də butun. Qardaş, bu nədir bu? Pekadı nədir bu belə? Bu, bayaq əvvəldə göstərdiyimizin... Görsən də bir dənə bunu qaldıra bilmirsən, bax, görsən, nə asan sənə seçibsən, müxbirlik, görsən, onu eləncə sərdən aşırma dizin üstündə fırladanlar var, bax, görsən. 29001, 29002 say. Kədə say da arxamıza gəl. Bu da bilsən nədir amma? Qoltuq altına gənələri təmizləmək üçündür, fırladır. Bu nədir orada? Təmizləmək üçün. Bəli, qalın pasti defaları təmizləmək üçün. Hətta burada hava ilə çalışan dirillər də var. Hava ilə çalışan dirillər. Çalışsa, bundan bir nagi nə? Elə bilərsən ki, tavaza tipi təmizləmək üçündür, xeyr. Tavaz yox, diyetiz köçək var, onu oxşuyur. Çörəklər. Bu hansı ki, keçirir bax bunun ağzına. Keçələrdir. Bəli, bunun ağzına keçirilir. Fırladılır, sənlə yoruşuq qədərə baxın. Fırladılır və pasızanı təmizləmək üçün. Bəli, bəli, kraska sualar üçün. Bəli, həm maliyyələr üçün. Bəli, rəngsizlər üçün. Bu da bax, bu bərbərlər üçündür. Su çiləyir başına, şey deyir sonra. O
Əli bərk müştərilər üçündür. Cibin ağzını yağlayırsan çıxanda sərbəst saxlayır. Ondan yana adam. Bu da Ələddinin sehirli çırağıdır. Özdən özə farsaj yazılır. Sən oradan da dediyin çəkic budur bax. Yox, bu çəkicdir. Mən dediyim kvaltın altına qoyursan. O kvalt hansı ki... Bilmirsən ki, Azərbaycanda avtomobili insanlar canından çox istəyir. Hansı ki, o kvalt dediyim bax budur. Belə olmalıdır. Bəli, bunun da özəndə farsajdır. Farsaj. Yox, bu da yəni çox ağır deyil, bayaq ki ağır idi. Sən heç mərhəmət yoxdur ki. Qoyursan onun altına, danqadan gedir. Bax deyirdin, nə deyirdin sən mənə? Mən gənələr. Bax bu zərgərlər üçündür. Zərgərlər də düşünüblər. Qızını kəsib arasına. Açar da düzəldəndə. Gör nə qədərdir. Hələ çəkidə bax. Gör bax bu qədər. Mən gələndə Azərbaycan dilində nədir bilirsən? Nədir? Sıxıcı. Ay sağ ol. Çox şükür Allah. Bu adı nədir? Onun adı zubul deyirlər. İndi bilmirəm Azərbaycan dilində konkret olaraq adı nədir. Çox şükür Allah. Rus dilində də bilmişsən. Yox. Yox, adı Azərbaycan dilindədir. Hər şey məndən öyrən, get efirdə də denək ki, bunların hamısını... Yaxşı, burdan deyirəm, zubil Azərbaycan dilində nədir? Kim tapsa, ona elə bu zubili hədiyə eləyəcəm. Roman, gedə bəlkə bir çay çək. Ki, harada çək, bilirsən? Harada çək, harada çək. Bir yer tapıb içəri idi, yəqin ki. Əzm əlimindən bir girək otağına həm salamlaşaq. Girək. Görürək, bizdən xəbərdardır burada bir çəkiliş eləyirik, yoxsa yox. Hər yer kamera daysaçısı. Əzm əlim indi kameradan yaxınlaşdırıb, baxır, görür, kim nəyə baxır, kim hansı alət almaq istəyir. Hətta baxır, diqqət edir özü, bildiyim qədər ilə. Yaxşı, gəl, bax. Kimsə, nəyinsə üzərində çox durub baxırsa və qiymətində biraz razılaşa bilirsə. Gəl, bir dənəsini oğruya, bax, qoy bir dənə qoyum cibimə, bax, gör, Əzm əlim dəcək, onu qoy yerinə. Gəl, gəl, Əzm əlimlə də bir salamlaşaq. Gedək, Əzm əlim görək burdadırmı? Salam, belə ki. Keç. Keç, sarısa, yol böyüyündür. Buyur, sən də keç, qardaş. Buyur, sən də keç. Ya Allah, xoş gördük. Xoş gördük. Gedək, gedək, sağ olsun. Bəs sudan, 3 saat deyə burada. Bu nədir? Bu yapışıb edəsən. Yapışıb bu. 49 dənə kamera var, apar qoy yerdə. Bay qalıbmış bu, bu qalıbmış. 49 dənə kamera var, hara aparsın? Bay qardaş, bağışda da bu yapışıb çiğnimdə. Bay qədər bunu apar qoy yerdə. Bizim bunu tuturazlar, necə tuturmayıb aradan gəlsin. Özü də ən böyüyü yapışıbmış ha. Niyə sən bunu hasar kimi istifadə eləməyəsən, aparıb verir, metaluma təxminən 1 manatazda satarsan onu. Səhər saat 9-da bax, daxil olmuşuq farsaj mağazasına. Yox, hələ qutarmam ki, gəl sən bölmə göstərəcəm, hələ rəq tutarsın. Hə, bitmir hələ. İndi mən dediyim, 40 mindən artıq özün gördüm var. Həqiqətən də saat 9 tamamda daxil olmuşuq, səhər saat 9-da. Saat indi düz 1-ə qalıb. Bax, göstərə də bilərəm, zəhmət olmasa. Bax, 1-ə qalır 10 dəqiqə. Tam hələ hamısında, yəni göstərə bilmədik. Gəzib qutara bilmədik. Hansı ki, xırdalıqlar var, xırda açarlar, vint açanlar, elə dediyimiz kimi ustalara və servislərə məxsus olan bütün çeşid var. Sadəcə 40 min demişdi, amma mən 20 min artırıram. Aysa, gördün. Gələ səni bura gətirərdim. Radioda birbaşa deyə bilmirdin sadəcə. Sən deyirsənsə düz deyirsən, gəlməyəm. Yox, deyirsən düz deyirsən, inanıram. Amma gəldim, insan öz gözü ilə görəndə bəli, daha belə deyim də təsdiqini tapır və təsdiqləyir, möhür vurur. Həqiqətən də bir üçdə birinə gəzib baxa bilmədi. Bunların ayrı-ayrılıqda gördün də necə? Bu bu uşaqlar var. Gördün, hətta bax, gənc nəsillər də belə maraq göstərirlər ki, bəlkə də bu gələcəkdə indi usta olacaq, hər hansı bir sahənin bir peşəkarı olacaq, amma o da maraq göstərir. Bəli, həqiqətən təşəkkür edirəm. Bax, bu yəni Qafqaz regionunda farsaj mağazası yalnız Azərbaycanda və Babək prospektində dediyimiz kimi o 4 yol. Biri Keçlə qəsəbəsində, biri OPD-yə daxil olur. Salihustan dediyi kimi Günəşlidən gələndə sağ tərəfdə belə deyək də Monte Carlo şadlıq evinə çatmamış. Hətta belə də demək olar. Düz svetofor, yəni işıqforun düz sağ tərəfində. Qafqazlar yeganə rəsmi dillər məhz farsaj mağazası burdadır və belə Salihustan dediyi kimi də 40 min də üstə 20 min gəldim. 60 min çeşidə görə gördüm. Təşəkkürlər farsaj mağazasına. Bizə də şərait yaratdılar ən azından. Hələ bu harasıdır amma bu artımı var. Yaxşı. Sən sağollaş, mən də yavaş-yavaş buradan görüm nə edirəm. Nəysə, aparsan onu. Bəs mən açar çiynimə yapışanda deyirdin ki, belədir. Və yatırıqsa gedə bir yerdə yataqda. Qoy yerinə gedək. Qoy yerinə gedək. Qoy yerinə gedək. Təşəkkürlər. Fay qardaş, sizə də təşəkkür edirəm.
bizə yaratdığınız şərəfə görə. Siz sağ olun, təşəkkür edirəm. İnşallah yaxın zamanlarda da radiomuza da dəvət eləyərik. Gələrsən, orada daha çox bilgilər verərsən ki, bizim müştərilərimizin suallarına da cavab verərsən. Çox sağ olun, təşəkkür edirəm. Gedək. Oldu. Çox sağ olun, təşəkkürlər Forsaj mağazası.